Bəli, qış 2021 təlimlərinin 11-ci günündə, hansı ki bu təlimlər Azərbaycan və Türkiyə Müdafiə Nazirləri bərabər izləyir. Topçu atışları həyata keçirildi və hazırda Azərbaycan və Türkiyə tankçıları birgə topçu atışlarının həyata keçirdiyi və pilotsuz uçuş aparatının da zərərsizləşdirdiyi qeyd olunan bax, bu hədəflərə doğru irəliləyir. Hansı ki az öncə pilotsuz uçan aparatlar və topçu atışlarıyla qeyd olunan bu hədəflərdə olan düşmən mövqeləri tamamilə zərərsizləşdirildi. Təbii ki, şərti olaraq qeyd olunur bu mövqelər, çünki bu hərbi təlimlərdir və geniş miqyaslı hərbi təlimlər olduğu üçün demək olar ki, qoşun növlərinə aid bütün növ hərbi texnikalar və hərbçilər bu təlimlərdə iştirak eləyir. Yaşıl yandırılan bu duman o deməkdir ki, artıq həmin ərazi tam olaraq düşmənlə təmizlənib və tankçılar həmin istiqamətdə tam rahat şəkildə əraziyə daxil ola bilirlər. Azərbaycana məxsus T-90 tankları və Türkiyənin M-48 tankları hazırda qış 2021 təlimlərinin keçirildiyi bax, bu əraziyə daxil olur. Daha sonra təbii ki, helikopterlər də əraziyə daxil olacaq və onların da müəyyən edilmiş hədəfləri var ki, o hədəfləri vuracaqlar. Yüksək rütbəli hərbi şəxslər izləyir. Sonda qiymətləndirilmə aparılacaq təbii ki və aldığımız məlumata görə bu hərbi təlimlərdə iştirak edən hərbçilərə də sertifikatlar veriləcək. 1268 hərbçi iştirak edir və bu hərbçilərin hər biri artıq 11 gündür ki, hərbi təlimlərdə relifin öyrənilməsi və bu çətin relifdə hərəkət şərtlərini öyrənirlər. Solda bekçi. Oraya bakıyorlar çünkü. Niye orada dönüyorlar? O da ayrı bir terani. Helikopterlər hazırda havadadır. Atak helikopterləri və onlar da mövqelərini tutur, müşahidələrini aparırlar. Daha sonra yəni belirlenmiş hədəflər digər qoşun növləri tərəfindən zərərsizləşdirildikdən sonra hərbi hava qüvvələri əraziyə daxil olacaq və onlar da onlar üçün müəyyən edilmiş hədəfləri zərərsizləşdirəcəklər. Top atışları həyata keçirildi hazırda qeyd olunan hədəflərə. İndi 3 nömrəli hədəfdir və hava zərbəsi endirilib. Və 3 nömrəli hədəfdə olan düşmən mövqeyi də zərərsizləşdirilmiş oldu. Hazırda T-90 və M-48 tankları zərərsizləşdirilmiş hədəflərə doğru hərəkət edir. Və hazırda topçular tərəfindən 5 nömrəli hədəf vurulub. Bir neçə saniyə sonra zərbə tam olaraq yerinə yetirilmiş olacaq. Bəli, 5 nömrəli hədəf də tamamilə zərərsizləşdirilmiş oldu. Direkt şey.
şey yaklaşıyor. Bir şey parçacık atıyor. Az sonra yeniden bağlanacak bir başa yayma. Hansı ki helikopterler, hücum helikopterleri ve atak helikopterleri araziye gelecek ve onlar için nəzərdə tutulmuş hədəfi zərərsizləşdirəcəklər.